Şimdi minin arasından çekerek. Hiç de kalmayıp dağıdıklı şerefsizler. Ne günah koyuyorlar. O şeyden meşhur çekim var. Kaç sin sayı. Bu dağılmış divarın kabağı sesi vermağıydı. Hiç de kalmıyor bu yarmaktan. Yazımda kalan diyelim. Bak bu hisse gördüğünüz Səfinə önəmsə dram teatrıydı. Onun sol tərəf, üzbəz duranda sağ tərəfindən bir müdürə gedirdi. Yuxarı qalxmışam ona görə təngi nəfəs. Deyirdim ki, kömən gəlib buradan məscidin yanından qoysalar gedib nənəm gilin evini tapa bilər. Amma çətin tapmaq mümkün deyil. Yaman günə qoyublar. Hətta yol belə o qədər ot filan basır ki yol belə dardır. Heç nə qalmayıb bax bu boyda şəhərdən. Amma olmuşsun. İnşallah bərq eləyəcək.